içine puç deyirdi ve biz de elə deyirdik. Her defa elindeki çırpını, odun parçalarını yere düyəcləyib, sonra atardı puça. O kadar elə görmüştüm. O kadar elə görmüştüm ki, ağlım kəsmirdi soruşam. Niyə odunları atmamışdan gah manqala çırpırsan, gah yerə döyəcləyirsən? Çox illər keçdi. Nənəm həyatda yox idi. Kəndə yetmişdim. Gördüm, qohumumuz rəhmətli Surra xala quru ağac budaqlarını, qamqalaqları əvvəl yerə döyəcləyib, sonra puça atır. Maraqla səbəbini soruşanda cavabını ağladım və bunu yazarkən yenə də o əvvəlki hissləri keçirib kövrəldim. Sonra xala dedi ki, bəs bilmirsən, kənddə hamı belə eləyir. Odunları çırpılar yerə vururuq ki, birdən aralarında cücü, böcək olar. Qoy tökülüb qaçıb getsinlər, ocaqda yanmasınlar. O qədər sustum. O qədər sustum ki, göz yaşlarından başqa söz tapmadım deməyə. Və biz belə insanların içində böyüdük. Daha böyüyə bilmirik. Çün odunları, quru budaqları çırpıb puça atan adamlar daha qalmayıb.